Müğənni Nigar Cəmal polis idarəsinə çağırılıb. Bu barədə müğənni özü məlumat verib. O deyib ki, çağırılmasına səbəb adından dələduzluq edilməsi ilə bağlıdır. Bugün ərizə vermək üçün Bakı şəhər baş polis idarəsinə çağırıldım. Bir neçə gün öncə adımdan TikTok hesabı açıb insanları şantaj edən şəxslə bağlı şikayət ərizəmi yazdım. Məsələ artıq hüquq mühafizə orqanlarının nəzarətindədir. Daxili İşlər Nazirliyi başda olmaqla məsələ ilə yaxından maraqlanan polislərimizə Bakı şəhər baş polis idarəsinə öz təşəkkürümü bildirirəm. Yekun nəticə ilə bağlı yaxın günlərdə açıqlama verəcəyim. Məsələni işıqlandıran bütün media orqanlarına isə minnətdaram, deyə o söyləyib. Qeyd edək ki, Elşad Məmmədov adlı şəxs TikTokda sənətçinin adına saxta hesab açaraq onun fanatlarına mesaj yazıb və pərstişkarlarını Nigar Cəmalla görüşdürmək adı ilə pul toplayıb.